Bakı metropolitenində bildiyiniz kimi 3 il ərzində 13 yeni qatar və yaxud da 65 vaqon gətirilməlidir. Məlumatlardan biri ondan ibarət idi ki, 2024-cü il ərzində Bakı metropolitenində bu qatarların böyük əksər hissəsi, yəni 7 qatar gətirilməlidir. Hal-hazırda 2 qatar artıq Bakıya çatdırılıb. Yaxın günlərdə bu barədə ictimaiyyətə əlavə məlumatlar da veriləcək. Qatarlar bir qayda olaraq 2 qatar olmaqla gətirilir və 2 qatarda tənzimləmə sınaq işlərinin başlaması müvafiq sənədləşmə prosedurları başa çatdıqdan sonra başlanacaq. Noyabr-dekabr aylarına qədər gətiriləcək 7 qatarın hər biri xəttə buraxılacaq və bununla da demək olar ki, Bakı metropolitenində Həzi Aslanov Dərnəgül istiqamətində qatarların böyük əksər hissəsi yeni nəsil qatarlar təşkil edəcək.